Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 8-ə olan buraxılışını təqdim edirik. Dünyanın ilk PUA gəmisi Türkiyə Silahlı Qüvvələrinin xidmətinə verilir. Bunun üçün Baykar şirkəti tərəfindən qanadları qatlana bilən Bayraktar TB3 PUA-nın təkmilləşdirilməsinə başlanılıb. Maksimum yükdaşıma qabiliyyəti 27.436 ton olan gəminin uzunluğu 231, eni isə 32 metrdir. Gəminin uçuş göyərtəsində 10 helikopter və ya 11 PUA yerləşdirilə, angarda isə 19 helikopter və ya 30 PUA daşına bilər. PUA-ların eniş, uçuş edə biləcəyi gəmi dünyanın ilk PUA gəmisi olacaq. Qeyd edək ki, açılış mərasimində Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın iştirakı gözlənilir. Bu arada Türkiyə ilk müşahidə peykini orbitə buraxacaq. Bu barədə Prezident Rəcəb Tayyib Ərdoğan öz Twitter hesabında yazıb. Bildirilib ki, Türkiyənin yerli və milli vasitələrlə istehsal edilən ilk müşahidə peyki imeci aprelin 11-də orbitə buraxılacaq. Təlim keçmiş insan resurslarımız, təqdim etdiyimiz imkanlar və inkişaf etdirdiyimiz texnologiyalar sayəsində biz qlobal kosmik yarışda mövcud olmağa davam edəcəyik deyə Türkiyə Prezidenti qeyd edib. Almanya'nın Hamburg şəhərindəki ambarlardan birində baş verən yanğından sonra zəhərli maddələrin havaya qarışabiləcəyi ilə bağlı xəbərdarlıq edilib. Bundan sonra ətraf ərazidən 140 nəfər təxliyə edilib. Səlahiyyətlər yanğının Hamburgun mərkəzindən bir neçə kilometr aralıda baş verdiyini, hazırda isə tüstünün şəhər mərkəzinə doğru irəlilədiyini bildirib. Əraziyə polis əməkdaşları və yanğın söndürənlər cəlb olunub. İTV Xəbərə baxırsınız. Gənclər və İdman Nazirliyinin təşəbbüsü ilə həyata keçirilən Sağlam Həyat günləri davam edir. Tədbir iki müxtəlif məkanda, Qış Parkında və Böyükşör Bulvarında quraşdırılan xüsusi zonalarda keçirilir. Müxtəlif yaş kateqoriyalarına aid vətəndaşlar öz idman bacarıqlarını sınamaq imkanı əldə edir. Əsas məqsəd isə əhali arasında sağlam həyat tərzinin təbliğ etməkdir. Və sonda işçi çatışmazlığı bu xidmət sektorunun problemlərindən biridir. Birləşmiş Ştatların Michigan ştatında yerləşən bu restoran həll yolu tapıb. Restoran işə robotları götürüb. Restoranın qonaqlarına xidmət göstərən robot ofisiantlar. Onlar həm masaya yemək çatdıra bilir. Həm də çirkli qabları mətbəx aparmağa yardım göstərir. Bəs onların işə cəlb olunmasının səbəbi nədir? Koronavirus dövründə işçi çatışmazlığı problemimiz var idi. İnsan tapa bilmirdi. Robotlar müxtəlif dillərdə fəaliyyət göstərməyə bacarır. Restoran sahibinin sözlərinə görə belə ofisiantlar xidmət sektoru üçün olduqca faydalıdır. Qonaqları mənim restoranıma cəlb etmək və yeməkləri onlara təqdim etmək üçün daha çox imkanlarımız olmalıdır. Ona görə də robotlar seçimlərdən biridir. Dünyanın müxtəlif yerlərində xidmət sektoruna artıq minlərlə robot cəlb olunub. Hamımızı yenilik cəlb edir. Bir müddət bu insanlar üçün maraqlı ola bilər. Lakin son nəticə robotun nə qədər faydalı, sürətli və ziyarətçilərlə ünsiyyətdə mülayim olmasından asılı olacaq. Buna görə də robot ofisiantlarla bağlı fikirlər fərqlidir. Onların insanları əvəz edə bilməsi üçün uzun yol qət etməli olduğunu düşünənlər də var. Bu cür problemlər istehlakçıların qəbulu ilə bağlıdır və bildiyimə görə robotlar Asiyada, Qərb ölkələrində olduğundan daha çox qəbul edilir. Müxtəlif mövqelərə baxmayaraq, robotlar xidmət sektorunda çoxalır və bəzi restoranların artıq ayrılmaz hissəsinə çevrilib. Maria Eyvazova, Rəhil Rafiqızı, İTV Xəbər. Bu saatdan da çatdıracağımız xəbərlər bunlar idi. Növbəti saatin tamamında yenidən görüşəcək. Hələlik.